Salam dostlar, mən İsmət Quliyevəm. YouTube kanalıma hoş gəlmisiniz. Bugün yepyeni bir video ilə qarşınızdayam. Bugünkü videomuzda sizə növbəti boks dərsini təqdim edəcəm. Keçən dəfəki videomuzda yadınızdadırsa, frontal döyüş duruşundan zərbələri necə düzgün vurmaq lazımdır onu göstərmişdim. Bugünkü videomuzda isə frontal döyüş duruşundan əsas döyüş duruşuna necə keçmək lazımdır onu göstərəcəm. Deməli, əgər siz sağ əlli insansınızsa, yəni güclü əliniz sağ əlinizdirsə, frontal döyüş duruşunda dayanırıq və sağ ayağımızı bax, bu şəkildə keçiririk arxa tərəfə. Sol ayağımızı sağ ayağımıza paralelləşdiririk və əllər çənədə dayanırıq. Və yenə ayağımızı sağ ayaqlarımızı yenə çiyin bərabəri qoyuruq. Yəni çiyindən uzağa və yaxud ayaqları bir-birinə yaxın qoymaq olmaz. Çünki bu zaman ayaqlarımız çiyin bərabəri olmasa müvazinəti, yəni balansı itirə bilərik və zərbə vurarkən müvazinətimizi itirib, hətta yıxıla da bilərik. Ona görə ayaqları çiyin bərabəri qoymaq lazımdır. Əllər çənədə əsas döyüş duruşunda qabaq əllə zərbə vuranda dabanımızı yerdən götürürük və bədən avtomatik öz-özünə dönəcək. Arxa əllə zərbə vuranda isə bədənimizi tam, ayağımızı və bədənimizi tam döndəririk. Gördüyünüz kimi. 1, 2 və döyüş ərzində sağ əlli boksçunun əsas işləyən əli sol əli, yəni yüngül zərbələri sol əlindən vurur. Rəqibin açıq yerini görən kimi sağ əlindən ona sarsıdıcı zərbə indirir. İstər düz zərbə olsun, istər yandan zərbə olsun, istər altdan zərbə olsun, istər bədənə, istər başa. Əsas güclü zərbələrini sağ əli ilə indirir. Belə dostlar, bugün növbəti bir boks dərsi videosunu təqdim etdim sizə. Videonun sonunda sizdən bir xahişim var. Videomuzu like etməyi və kanalımıza abunə olaraq bizə dəstək olmağı unutmayın. Sağ olun, növbəti videolarda görüşərik.